Görüş yerimizdən tənha ötəndə, dindirsən yolları, daşadım deyər. Üzün dərinliyi yalan danışmaz, gözün şair deyər, qaşadım deyər. Qəlbini özlə ilə olub ovuşsan, unuda bilməzsən, birdən unutsan, sakitcə özünü suala tutsan, ürək pısıldayar, başadım deyər. Gedirsən, qapını bağla, dayanma. Sinəmi həsrətlə dağla, dayanma. Tək qalsan, ağlasan, ağla, dayanma. Gözündən süzülən yaş, adım deyər. Sevgi yarasını qaşıyar ürək. Ümitsiz bir təhər yaşayar ürək. Evlənsən, bir səbəb daşıyar ürək. Qızımda adını yaşadım deyər. Qızımda adını yaşadım deyər.